Avstriyada xidməti itlər onları bəsləyən hərbiçini parçalayıblar. Big Az'ın Linda Ruya günahdan verdiği xəbərə görə bu barədə Daily Mail yazır. 31 yaşlı kinoloq 2017-ci ildən itlərlə işləyir. O, paytaxtın yaxınlığındakı hərbi hissədə heyvanlara qulluq üçün təyin olunmuşdur. Avstriya Müdafiə Nazirliyi itlərdən birinin xidmət üçün tam hazırlıqlı olduğunu, ikincisini hələ məşq etməmiş olduğunu bildirib. Avstriya Prezidenti Alexander Van der Bellen ölən hərbiçinin ailəsinə başsağlığı verib. Qeyd edək ki, Avstriya ordusunda 170 xidməti it saxlanılır.